azalır. İman belə bir şeydir. Bax, artması azalacaq, yerində qalmır. Gün keçir, dünənlə bugün arasında imanın bir pillə yuxarı getmədisə, yerində qalmır, azalır. İman belə bir şeydir ki, azdır qalsın, az varımdır, bəsli yox. Artırmadıqca yerində qalmır, azalır. Çünki şeytan iman oğrusudur. İnsan niyə günah edir mömin adamlar, heç düşünmürsünüz? Allah rahat imkan verərmi biz günah eləyək? Allah bizi çox istəyir axı. Allah necə nəzərin çəkir ki, biz günah eləyək? Bəli, Allah nəzərin çəkir. Bilirsiniz niyə? Ona görə ki, bizə bildirmək istəyir ki, imanın azdır, artırmaq lazımdır. Ona görə günaha düşməyimiz də Allahın bizə rəhmətidir. Ki, biz günah eləyək, bilək ki, bax, bura qədərdir mənimki. Yoxsa arxayınlaşarıq. Həyəcan